Verilişin baş sponsoru Boş'un Azerbaycan'daki resmi distribütörü Kantak Tohum. Verilişin sponsoru Villaroy & Boch mağazası. Salam əziz dostlar, bu hafta mənim mətbəximdə hər hafta olduğu kimi yenə də evinizdə hazırlaya biləcəyiniz gözəl reseptləri sizlərlə paylaşacağım. Bugün yenə də istəklərinizi nəzərə alaraq sizlərə asan və bir o qədər də ləzzətli menyu hazırladım. İlk öncə yenə də pəhrizdə olanları unutmuruq və xüsusən onlar üçün ləzzətli bir gavalı salatı. Ardıca manastır sayağı, toyuq filesi, yanında garnir olaraq pomidor soslu gnocchi. İtalyan mətbəxinə aid bir garnirdir. Asan və ləzzətli şirinyat sevənlər üçün gavalı piroqa. Ailə üzvləriniz çoxdursa, ölçüləri ikiyə qatlayıb daha böyük qabda və yaxud da iki qabda eləyə bilərsiniz. Hə, hazırsanız, gəlin yaxın oturun, gavalı piroqundan başlayaq. Və əziz dostlar, ənənəvə olaraq bütün ərzaqlarımı önümə düzmüşəm və ilk öncə nədən başlayacaq? Təbii ki də sobanı açmaqdan. Açırıq sobanı ki soba biz ərzaqları hazırlayana qədər artıq isinsin. 170 dərəcəyə gətiririk istiliyini. Bu burada yavaş-yavaş isinənə qədər sobamız. Biz neyəcəyik? 2 ədəd yumurtanı qarışdırma həzinəsinə boşaldacağıq. Ənənəvə olaraq keykimiz doğrudan da çox asandır və büdcəyə uyğundur və doğrudan da çox ləzzətlidir. 150 qram şəkər tozu, yəni təxminən 1 stəkan və yaxud da 1 stəkandan bir balaca az şəkər tozunu əlavə edirik bizim qarışdırma qabımıza və ilk öncə bu iki ərzaqı gözəl bir şəkildə qarışdırırıq ki, həm qabarsın, həm də rəngi bir balaca ağarsın. Bu bizim ənənəvi elədiyimiz işləmdir. Ümumiyyətlə, bütün kekslar üçün bilirsiniz ki, yəni piroqlar üçün, kekslar üçün bu işləm yəni doğrudan da önəmlidir. Həyər siz tor üçün də keks hazırlayacaqsınızsa, bilin ki, bu doğrudan da önəmlidir. İlk öncə şəkər tozu ilə yumurta qarışmalıdır, gözəl bir şəkildə qabarmalıdır və rəngi ağa doğru gedməlidir. Və yavaş-yavaş başlayırıq qarışdırmağa. Sürəti təbii ki də çoxaldırıq. Bu burada çırpınana qədər biz nə edirik? 6 ədəd gavalını artıq gördüyünüz qədərilə ortadan kəsdim. Siz 4 yerə də bölə bilərsiniz. Sizin tam zövqünüzə uyğundur. Mən 2 yerə böldüm ki, onları gözəl bir şəkildə düzəcəm bizim keksin, yəni piroqun üzərinə. Ona görə də bunlara gözəl bir dad vermək üçün bir balaca şəkər tozu qarışdıracağım. Çox deyil, 2 qaşıq şəkər tozu qarışdıracağım. Və yarım qaşıq darçın qarışdıracağım. Əgər siz darçın sevirsinizsə mənim qədər, yəni tam olaraq bir çay qaşığı yetər. Amma əgər darçınla aranız yoxdursa, qarışdırmasanız da olar təbii ki də. Qaşıqla gözəl bir şəkildə qarışdıraq, bir kənarda dursun, öz növbəsini gözləsin. Ta ki bizim burada qarışımımız tam dediyim kimi qarışıb bəyaz rəngi almayana qədər. Artıq istədiyim kimi qarışım qarışdı, sıra gəldi çatdı qatıqla yağı qarışdırmağa. Qatığı da əlavə edirik. Burada da təxminən yarım stəkan qatıq var. Yarım stəkandan bir balaca da bitki yağı, qoxusuz bitki yağını da əlavə elədim. Və mikserin çox yavaş sürətində bir balaca bunları qarışdıraq. Və gördüyünüz qədərilə mən bu ərzaqları çırpmadım, sadəcə olaraq qarışdırdım. Yəni yumurtanın öncədən çırpılmış yumurtanın şəkər tozu ilə birlikdə bitki yağını və qatığı qarışdırdım. Və sıra gəldi çatdı digər quru ərzaqları qarışdırma. Burada bir paket qabartma tozu var, bir paket də vanilin var. Bunları əlavə edirəm unumuza ki, unumuzu öncədən dediyim kimi hər zaman ələkdən geçirin. Öncədən ələdim, təbii ki də bir çimdik duz olmazıdır xəmirin. Deyib onu da əlavə elədim və bütün bu qarışımı burada təxminən 200-210 qram un var, yəni
bir kim stəkan istifadə edəcəksə, stəkan yarım un, belə deyim. Bunu da əlavə edirəm bizim qarışımıza və yenə də çırpmaq deyil, gözəl bir şəkildə qarışdırırıq ki, yəni un glütenini çox buraxmasın. Bilirsiniz ki, un nə qədər çox qarışırsa, o qədər də glütenini buraxır və bu şəkildə biz çox qarışdırsaq, glütenini çox buraxacaq və keksimiz gözəl olmayacaq, yəni çox sərt olacaq və belə deyim də, yəni yapışqan olacaq. Ona görə də yavaş-yavaş qarışdırırıq. Sizi mənim mətbəxim, yeni köməkçi dostumla tanış edim. Boşun MAM ailəsinin ən kompakt birəyi MAM 2-ci seriyası. Bu kompakt mikser 900 wattlıq güclü mühərrik sayəsində sizə mətbəxdə krem, həmir və hətta doğrama işlərində əvəz olunmaz bir dosta dönüşəcəyinə əminliklə deyə bilərəm. Avtomatik bak sistemi sayəsində mikserin qolları qarışdırma həzinəsinin arxasında duraraq ərzaqların əlavəsinə və ya çıxartmasına sizə kömək edir. Mənim mətbəximdə gördüyünüz bütün boş məhsullarını markanın rəsmi distributoru olan Contact Home-dan əldə edə bilərsiniz. Elə indi Contact Us saytına daxil olun ya da ən yaxın Contact Home mağazasını ziyarət edin. Contact sevindirir. Artıq qarşım hazırdır. Belə bir 22 santimlik qab hazırladım özümə. Öncədən təbii ki də altına yağlı kağız elədim. Əgər sizdə yağlı kağız yoxdursa heç də üzülməyin. Altına kərə yağı eləyə bilərsiniz. Və yaxud da belə bir qabınız yoxdur, yenə də üzülməyin. İstəsəniz 4 künc qab, istəsəniz belə bir qəlib seçə bilərsiniz. Yəni qəlibin heç bir fərqi yoxdur. Bunu gözəl bir şəkildə qarışdırdıq. Gördüyünüz qədər ilə belə axışqan bir xəmir alındı. Axan xəmiri yerləşdiririk bizim öncədən hazırladığımız qaba. Yəni, mən ölçülərimi öz qabıma görə elədim. Bilirsiniz ki, hər zaman deyirəm, əgər sizin ölçünüz böyüdürsə və yaxud da ailə üzvləriniz çoxdursa, ölçüləri ikiyə qatlayıb daha böyük qabda və yaxud da iki qabda eləyə bilərsiniz. Bəli, dostlar, qarışımımızı qabımıza qoyduq, yerləşdiririk. Təbii ki də hər şeyi düzləşdiririk bir-iki dəfə yerə çırpmaqla. Ki qarışım öz yerini tutsun. Sıra gəldi çatdı gavalları gözəl bir şəkildə düzməyə. Keçən həftə bilirsiniz ki, çox gözəl Bakı kurabiyəsi hazırladıq. Çox ləzzətli bir Bakı rüzgarı əstirdi mənim mətbəxdə. Və doğrudan da sizdən gələn xoş mesajlara görə sizə təşəkkür eləmək istəyirəm. Yəni sizlər üçün çalışırıq, sizlər üçün paylaşırıq reseptləri ki, siz də evinizdə hazırlayasınız və sevdiklərinizdə paylaşasınız. Artıq gavalları gözəl bir şəkildə düzdü. Burada qalan şəkər var darçından. Bunu da səpəliyirik keksimizin üzərinə ki, o da əriyib gözəl bir şəkildə karamel oluşturacaq bizim keksimizin üzərinə. Həm də çox ləzzətli bir ətir verəcək darçının ətrini. Bunu təbii ki də atmırıq, keksin üzərində gəzdiririk. Artıq gavallar da düzdüm, sıra gəldi çatdı isinmiş sobaya keksimizi göndərməyə. Artıq 170 dərəcədə soba isindi. Keksimizi göndəririk, təxminən 40-45 dəqiqə necə yoxlamaq lazım olduğunu mən sizə dəfələrlə göstərmişəm. Hələlik 40 dəqiqəlik qoyaq. Piroqumuz sobada bişənə qədər başlayaq digər işləmlərə. O da nədir? Təbii ki, manastır sayığı yanında dedik ki, çox gözəl bir qarnir hazırlayacaq, nyokini. Onun üçün artıq bir ədəd böyük boy kartof bişirdim. Qabığını soyudum və onu sürtkəçdən keçirəcəm. Xırda sürtkəçdən keçirəcəm. Yəni, əzə də bilərsiniz, mənə sürtkəçdən keçirmək daha rahatdır. Yəni, daha əlverişlidir, belə deyim. Ona görə sürtkəçdən keçirməyi tərcih edirəm. Baxın, gördüyünüz kimi kartofu da sürtkəçdən keçirtdik. Gözəl bir şəkildə xırda-xırda, yəni xırda gözündən keçirtdik. Sıra gəldi çatdı ədviyyatları qarışdırmağa. Təxminən bir çay qaşığı duz əlavə elədim. Təbii ki də bilirsiniz ki, sarı kök kartofun yaxın dostlarından biridir. Ona görə bir çay qaşığı sarı kök də əlavə edirəm. Və qara bibər 100% olmalıdır. Qara bibər də əlavə edirəm. Həm nyokiyə dad verəcək sarı kök, həm də ki, çox gözəl bir rəng verəcək. Qara bibər də əlavə elədik. Belə bir çuxur açım
Ve onun içine bir adet yumurta kırımı. Artık karışım hazırdı. Sadece olarak kaldı bir ingredient daha əlavə eləmək, bir ərzaq daha əlavə eləmək. O da ki, təbii ki də undur. Unu yenə də hər zamanki dediyim kimi ələkdən keçirəcək, yavaş-yavaş qarışdıracaq ki, ələk əlimli gözəl bir xəmir alındıraq. Yanıma qoyum, yavaş-yavaş qarışdırım. Ona görə də unu yavaş-yavaş əlavə eləyirəm və qaşıqla yoğururam. Görürsünüz ki, necə kartof yumurta unu dərhal canına alır. Hətta qaşıqla hiss eləyə bilirəm xəmirin yumuşaqlığını. Yəni, görürəm, hələ də yumuşaqdır. Yəni, ələ gəlimli xəmir deyil, ələ yapışan xəmirdir. Ona görə un bir balaca əlavə eləyirik. Yəni, bizə təzə qoşulanlar üçün demək istəyirəm ki, çox gözəl bir menyu hazırladım bugün də sizə. Bilirsiniz ki, hər həftə sonu mən sizlər üçün çox gözəl bir menyu seçirəm. Geçən həftə çox ləzzətli bir menyu seçmişdim. Yəni, sizdən gələn xoş sözlərə görə yenə də təşəkkür etmək istəyirəm. Özəlliklə, yəni Bakıda yaşayanlar, həm Bakılılar üçün, həm Qəribdə yaşayan Azərbaycanlılar üçün çox gözəl bir menyu oldu. Doğrudan da mənim üçün də çox gözəl bir menyu oldu. Yəni, köftə bozbaş tam olaraq yerinə düşdü. Və bugün də yenə də hər kəsin sevdiyi, yadımdadır ki, bir zamanlar dəvə düşmüşdü Manastır Sayağı Toyuq. Hər bir restoranda vardı. Hətta bizə gələn aşbazlar Avropa mətbəxin bilirəm deyəndə ilk öncə nəyi bilirsən sualına Manastır Sayağı Toyuq cavab verərdilər. Yəni, bütün restoranımızda bu menüda vardı. Artıq yavaş-yavaş təbii ki də dəb dəyişdi. Cürbəcür yeməklər o Manastır Sayağı Toyuğu əvəz etdi menülarda təbii ki. Amma doğrudan da çox ləzzətli yeməkdir, asandı. Hər kəs öz evində də bu yeməyi hazırlaya bilsin deyə sizlərlə bugün bu resepti paylaşacağım. Yenə də gördüyünüz qədər ilə bir balaca da görürəm un istəyir. Yəni təxminən dediyim kimi bir stəkana yaxın un getdi bura, yəni hətta bir stəkandan bir balaca çox. Yenə də vurgulamaq istəyirəm ki, hər şey kartofdan asılıdır və yumurtadan asılıdır. Yəni kartofunuz əgər kraxmalı, yəni nişastası çoxdursa, bir balaca un az gedəcək. Artıq görürəm ki, ələ yapışmayan gözəl bir xəmir alındı. Artıq əllə bunu qarışdıra bilərik. Və dostlar, təxminən 2 stəkana yaxın unum getdi. Yəni, bir kartofa, dediyim kimi, kartofdan bəzən fərq eləyir. Yəni, bir yumurtaya, bir kartofa təxminən 2 stəkan ələnmiş un və gördüyünüz qədəri ilə ələ yapışmayan bu cür gözəl bir xəmir alındırdıq. Və təbii ki də bu xəmirlə işləmədən öncə nə edirik? Masanı unlayırıq. Az bir şey un və yuvarlaq bir forma eləyirik xəmirdən. Yəni, bəzi insanlar var ki, nyoki hazır, yəni nyoki sevən insanlar ki, mən də çox sevirəm. Nyokiları çox balaca-balaca eləyir, xırda-xırda eləyir. Yəni, bu bir suyu düşbərəyə oxşuyur, bəziləri düşbərələr xırda-xırda bükür, bəziləri böyük-böyük bükür. Mən xırda-xırda etməyəcəm, bir balaca böyük eləyəcəm. Çünki xırda-xırda üçün oynamaq lazımdır. Yəni, xırda-xırda eləmək üçün mənim üçün böyüklər daha ləzzətlidir. Yəni, daha da gözəl görsənir, daha da ləzzətlidir. Çünki o verdiyimiz naxışlar böyüklə daha gözəl görsənir. Artıq gördüyünüz qədər ilə bu cür bir xəmir düzəltdik, uzatdıq ələ yapışmayan. Yəni, əgər ki, siz bu xəmiri eləyəcəksinizsə və dadlandıracaqsınızsə, yəni, dediyim kimi, ıspanaqla və yaxud da başqa bir şeylə, yəni, tomatlı su ilə də eləyə bilərsiniz. Mən su heç qarışdırmadım bu xəmirə, sadəcə olaraq dediyim kimi, kartof, yumurta, un. Amma əgər ki, siz dadlandırmaq istəyirsinizsə, bir balaca su qarışdırın və təbii ki də unu bir balaca çox eləyəcəksiniz. Yəni, ona görə ki, xəmir ələ yapışmasın deyə. Yəni, bu ölçüdə eləyəcəm mən nyokilarımı, biraz dediyim kimi, böyüklərdən eləyəcəm. Hətta siz nyoki hazırladığınız zaman
Yani eğer çok eleyeceksiniz bir yarısını dondurabilirsen, dondurucuya koyup dondurabilirsiniz ki istediğiniz zaman onları dondurucudan çıkartıp tabii ki küp bağlayarak ki onlara hava değmesin bir kabın içinde dondurabilirsiniz. Eğer ki yemeği pişireceksiniz çıkartıp onları güzel bir şekilde hiç etmeden pişirebilirsiniz. Gördüğünüz kadarıyla eyni ölçülerde kestim ben gnocchilarımı. Bir balaca da un serpiştireyim. Ve gördüğünüz kadarıyla böyle bir deneler çıkıyor. Ve bu deneleri ne inirik? Sadece olarak şekil vermek için çengelin üst tarafından böyle getirirsiniz ve koyursunuz bir kenara. Bunun ümumiyyətlə öz aparatı var ki, elədiyiniz zaman gözəl naxışlar alınsın. Biz de o naxışları vermek için çengeldən istifadə edirik. Bu şekilde çengeli üzerinden gəzdirərək bu şekilleri, bu naxışları verə bilərsiniz. Yani fərqli-fərqli naxışlar da var. Yani benim en sevdiğim naxış, en rahat naxış budur. Yani sadece olarak görünüşü güzel olsun diye eləyirlər bunu tabii ki. Güzel dadı tabii ki de xəmirin ve ədviyyatların ləzzətindən ileri gelir. Belə bir sini götürdüm, sinin üzerine de biraz un serpiştirdim ki bunlar da burada unun içinde bir bağlaca özünü tutsun. Daha sonra ümumiyyətlə bunları neyinler? İlk önce pişirirler ama ben birbaşa bunları kızartacağım. Daha sonra sosun içinde pişireceğim. Ama eğer ki siz sosun içinde eləməyəcəksiniz, ilk önce onları suda pişirirsiniz, onlar hazır olanda üze çıkır. Ondan sonra sosla da yiyebilirsiniz, yani hamayla da yiyebilirsiniz. Her şekilde. Doğrudan da çok lezzetli bir şeydi. Gördüğünüz kadarıyla artık şekil verdik. Bir balaca kalınları çekeyim qırağa. Bunları da koyaq bizim sinimizin üzerine. Onları da bir balaca unlayaq ki bir-birine yapışmasın diye. Ve vaxt geldi, çatdı, tavanın altını açmağa. Hamısını unlamıram, niye göre? Çünkü bir hissəsini pişirəcəm, xırda olanları pişirəcəm. Tavanın altını açıram. Belə bir tava istifadə edəcəm mən, yani wok tavası. Zeytun yağı bir bağlaca, bir bağlaca da kərə yağı ki, çok güzel olsun bizim yöklarımız. Bilirsiniz ki, ümumiyyətlə, kərə yağı dad verir, çok ləzzətli dad verir. Ve mən onu istifadə eləməyi tövsiyə edirəm, eğer siz nyöki hazırlayacaqsınızsa. Yağımız burada eriyənə qədər mən öncədən hazırladığım sosu soyucudan çıxardım. Sosumuz adi pomidor sosudur ki dəfələrlə mən bunun hazırlığını göstərmişdim. Məndə də biraz qalmışdı ki mən də onların içində nyokiləri bişirəcəm. Artık gördüğünüz kadar yağ eridi, bir balaca altını alaq ve nyokilerimizi tavamıza yavaştan gönderek. Bu arada sobanın da səsi gəldi. Baxaq görə bizim keksimiz nə vəziyyətdədir.
Of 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 of. Keksimiz de artık demiyorlar ki pişti. Sadece olarak yoklayak bakak göreyi. İçi tam olarak pişti mi? İçi de belli pişti. Koyak biraz kenarda dursun ve burada soyusun. Gördüğümüz kadarıyla artık nyokiler yavaş yavaş kızarmaya başladı. Bir balaca da yağ elave edeyim bura ve diğerlerini de bunun içinde kızardım ki birbirlerine yapışıp kaşile dönmesinler. Bu kadar bəs eləyir. O birisilər qalındır deyə bunlarla bir yerdə bişirməyəcəm. Onları da saxlayayım bir dahaki səfərə. Artıq gördüyünüz qədər bir balaca şəkili bozulmasın deyə bunları çevirdim. Artıq bir balaca ədviyyat əlavə eləyim. Və əlimdəki olan təxminən stəkan yarım sos var burada. Bunu da əlavə edirəm hamısını bunun içinə. Az öncə dediyim kimi sosun içində istəyirəm gözəl bir şəkildə bişsin. Və su əlavə edirəm. Ki su da çəkiləcək, yağına düşəcək. Ondan sonra yavaş-yavaş burada vama alıram ki, bunlar burada bişməsin, dəmlənsin istəyirəm. Artıq kənarlarını gözəl bir şəkildə qarışdırdıq. Dediyim kimi, biraz dəmə qoyacaq ki, orada bir balaca bişsin. Bunun üçün də arxa ocağı açıram və qoyuram arxaya ki, burada yavaş-yavaş bişsin içi, həm də ki, bütün dadları, ləzzətləri alsın içinə. Bilirsiniz ki, yeməkləri hazırladıqdan sonra nə qədər də çalışsaq heç nəyi dağıtmamağa, amma yenə də ətraf çirklənir. Hər dəfə böyük toz soğranı çıxartmağı da çox əziyyətli olur. İndi sadəcə 2 kilo olan Boşun kompakt dəq toz soğranı ilə çox rahatlıqla ətrafı təmizləyirəm. Bir balaca yağ tökək, hər zamanki kimi bitki yağı. Yəni, az öncə qeyd elədiyim kimi fərqli-fərqli reseptlər var. Mən də ən sevdiyim reseptləri sizlərlə bilirsiniz ki, paylaşıram. Siz də sağ olun, bişirirsiniz, mənimlə paylaşırsınız. Həm alınan şəkillərlə paylaşırsınız, həm də ki, alınan dadlarla paylaşırsınız və çox razı qalırsınız. Buna inanılmaz mənə qürurlandırır, həm də sevindirir. Doğrudan da buradan sizin hər birinizə, kim ki reseptlərin dadına baxır, yəni hazırlayır, bişirir, paylaşır, təşəkkür etmək istəyirəm. Və dediyim kimi, fərqli-fərqli reseptlər var. Mən bugün ən sevdiyim reseptlərdən birini hazırlayacağım və manastır sayılı toyuğu mən də çox sevirəm. Və ilk öncə başlayırıq soğanla. Soğanı xırda-xırda doğrayıram. Soğan bilirsiniz ki, göbələklə ümumiyyətlə çox sevirəm. Yəni toyuq manastır sayığı dediyim kimi çox fərqli reseptlər var. Mayonezlə hazırlayan var, xamayla hazırlayan var, krem qaymağla hazırlayan var. Mən bugün krem qaymağla hazırlayacağım. Əgər siz xamayla sevirsinizsə, xamayla da çox gözəl alınır. Amma mən mayonezlə sevmirəm, yəni hazırlamağı. Ona görə də sizə tövsiyə edirəm. Hazırlayacaqsınızsa ya xamayla hazırlayın, ya da krem qaymağla hazırlayın. Daha ləzzətli olur. Yəni, zövqə görə soğan qarışdıra bilərsiniz, soğansız da eləyə bilərsiniz, göbələklə, istəsəz biber də qarışdıra bilərsiniz. Bilirsiniz ki, mən hər zaman qeyd edirəm ki, bəzi dadlar var ki, bir-biri üçün elə bil yaranıb. Yəni, göbələk soğan qaymağı da o dadlardan biridir ki, elə bil ki, bir-biri üçün yaranıb. Doğrudan da göbələklə, qaymaqla, soğanla neynəsəz də içində toyuq da girəndən sonra bambaşqa bir şey olur. Yəni, bambaşqa bir ləzzət olur. Ona görə də yəni, bu 100%-lıq bir variantdır. Yəni, burada insan 100% yanılmaz. Qarışdırmağa təbii ki, unutmursunuz və hər zaman qeyd elədiyim kimi sarı kök. Sarı kök soğanın yanında doğrudan da olmazsa olmazlarından çox yaraşırlar bir-birlərinə və xüsusən də göbələklə, toyuqla bambaşqa bir şey olur.
kömürçi kaşığına güzel bir şekilde soğanları karıştırın ki alt yanmasın, soğanlarımız yanmasın. Mən də spatulanı bir qırağa qoyub buna qədər də göbələklərimi doğrayım. Göbələkləri yenə də yarıman şəklində doğrayacağam, yəni uzun-uzun ki biz toyuğun üzərinə qoyacağıq ki toyuğun üstündə rahat dura bilsin göbələklər ki dağılmasın deyə. Bu şəkildə və yenə də qeyd eləmək istəyirəm. Göbələklərin ayaq hissələrində istifadə edirəm, yəni alt hissələrində istifadə edirəm, kəsmirəm və görürsünüz ki, göbələklərin üstü bir balaca qaralıb, yəni heç də bundan qorxmayın, bunu belə də istifadə edə bilərsiniz. Əsas nədir ki, yəni göbələklərin təzə olmağından, yəni necə biləcəksiniz? Göbələklərə əl vurduğunuz zaman artıq su buraxmağa başladısa, o deməkdir ki, o göbələklər artıq pisdir, yəni xarab olub, ona görə də onları artıq qidaya istifadə eləməyin. Amma bu şəkildə görürsünüz, yəni üstü qaralıb, içi ağappaqdır, yəni tərtəmiz göbələklərdir. Yəni bu göbələkləri qidada istifadə edə bilərsiniz. Soğanlarımızı təbii unutmuruq, yavaş-yavaş ara sıra qarışdırırıq və doğradığımız göbələkləri göndəririk soğanımızın yanına ki, isti tavada bunlar da burada qovrulsun. Artıq göbələklərimizi də doğradıq. Qalan göbələklərimizi də göndəririk tavaya. Görürsünüz ki, tavamız qızğındır. Yəni isti tavadır. Göndərdiyi gözəl bir şəkildə qarışdırdıq. Mən bir balaca istəyirəm qovurum ki, göbələklərin dadı artıq önə çıxsın. Daha sonra ədviyyatları əlavə eləyim. Rəng dəyişdirməyə başladı və duzunu, istiotunu əlavə eləməyə tam olaraq zamanıdır. Bir balaca duz əlavə edirəm. Bilirsiniz ki, göbələk duz sevəndir. 2-3 dolu çimdik tam olaraq yetərlidir. Duzumuz qalsın bir kənarda. İstiotumuzu da vuraq göbələyə. Artıq istəyirəm ki, krem qaymağın içində bişsin bunların hamısı. Krem qaymağım da var burada. Bundan da çox deyil, sadəcə 2 qaşıq, 2 dolu yemək qaşığı kifayət eləyir ki, göbələklər gözəl bir şəkildə kremin içində bir az da bişsin. Krem qaymağım burada çəkilənə qədər belə bir grill tava götürdüm. Əgər grill tavanız yoxdur, heç bir şey olmaz. Teflon tava da götürə bilərsiniz və yaxud da altı yapışmayan o qara tavalardan da götürə bilərsiniz. Altını açıram, yavaş-yavaş burada isinsin. Bir balaca zeytun yağı gəzdirirəm ki, bizim toyuqlarımız qızaranda altı yapışmasın. Çox deyil gördüyünüz qədər elə, çox az. Qaymağımız yavaş-yavaş çəkilsin. Biz də buna qədər toyuğumuzun hazırlığını başlayaq təbii ki. Toyuq döşətləri götürdüm. Yəni 3 ədəd toyuq döşəti var burada mənim götürdüyüm. Bu təxminən yəni 4-5 nəfəri rahatlıqla görər. Yəni mən az-az eləyəcəm, yəni balaca-balaca eləyəcəm ki, hər kəsə çatsın. Həm də ki, yəni böyük-böyük olmasın. Ümumiyyətlə bilirsiniz ki, bir ədəd döşəti bir insan üçün gedir. Amma bizim yeməyimiz də çox olduğu üçün yenə də bizə bu kifayət eləyir yəni. Bir döşətindən təxminən bir 3 dənə file çıxardacağım. Gördüyünüz qədər ilə belə parçalar çıxdı. Artıq qaymağımız da yavaş-yavaş çəkilməyə başladı. Gördüyünüz qədər ilə qatlıq əmələ gəldi. Altını da bağlayaq. Bu deməkdir ki, həm göbələklərimiz, həm soğanımız, həm qaymağımız, yəni içli hazırdır. Burada yavaş-yavaş soyusun. Biz də buna qədər ədviyyatlarımızı vuraq, duzumuzu, istiotumuzu gözəl bir şəkildə toyuğa marinat eləyik. Artıq tavamız da hiss eləyirəm ki, isinir. Parçaları
gönderir bizim tavamıza ki yavaş yavaş iki tarafı da kızarsın. Tam olarak pişirmeyeceği, sadece olarak mühürleyeceği ki daha sonra sobada onsuz da pişireceği biz toyuklarımızı. Onsuz da bakın gördüğümüz kadarıyla parçalar da çok kalın değil yani ince de parçalar. Ona göre de tavada biraz çevirmeyimiz kifayet edecek. Toyuklarımız tavada kızarana kadar biz tabii ki de ne indiriyoruz? Vakt itirmeden sobanı yine de açırız. Çünkü sobada pişireceği hem bizim salatın kevalısını sobada pişireceği hem de toyuğu. Getiririk yine de 170 derece ve isidirik ki sobamız toyuqları oraya gönderene kadar isinsin ve isti olsun. Ve böyle bir maşayla bakın görün eğer kızardısa o demektir ki artık toyuqlarımızı çevirmeye vaxtı geldi çatdı. Böyle bir sini götürürsünüz. Sini önceden yağlı kağız gördüğümüz kadarıyla sermişim. Toyuqlar hazır olan toyuqları düzeceğim üzerine. Ondan sonra işlemi devam edeceğim tabii ki. Artık yavaş yavaş gür alova alın. Bunun altını bağlayayım. Ortadaki daha gürdü. Ona göre bana gür alova lazım olduğu için istemiyorum toyuqlarım. Pişsin isterim toyuqlarım bir balcı kızarsın. Ona göre daha da gür alova alıram ve tavanı isidirəm. Tabii ki de yağ eğer azdısa bir balaca da tavaya yağ əlavə eləyə bilərik. Artık toyuqlarımız görürsünüz ki iki tərəfdən də qızardı. Daha düz olan tərəfə çevirib siniyə qoyuram. Niyə görə? Yenə də dediyim kimi yani o düz tərəfə qoyacaq. Hansılar daha düzdür? Onların üzerine yığacağız göbelelerimiz ki göbele içinden necə deyirlər axmasın. Ve hiç yumadan o birisi toyuqlarımızı da eyni tavada kızarda bilərik. Obrisi toyuqları da tavaya attıq. Onlar orada yavaş yavaş kızarana kadar. Yani ben balaca pomidorları götürdüm. Manastır sayığı toyuğun üzerine koymak için. Yani onların başlıqlarını kəsirəm ki, yenə də pomidorlarımız düz dursun deyə. Bilirsiniz ki, ümumiyyətlə bu cür pomidorların qabığı da çox incə olur. Ona göre bunlardan istifadə edəcəm ki, həm qabığı pomidoru tutsun, həm də gözəl görsənsin toyuqların üzerinde. Yani bu şekilde biraz üstten biraz alttan keserek ki pomidorlarımız dik dursun diye ortadan kesirem. Her bir toyuğun üzerine 2 adet pomidor yani 1 adet pomidor, 2 yarım pomidor bize tam olarak yeterliydi. Ona göre 5 adet pomidor bana tam olarak kifayet edir. Çok değil sadece olarak yani çok tutmayın. Ben çok kızartmayacağım. Bir üz kızartacağım. Biraz ədviyyat vuracağım onlara. Sadece pomidorlarımıza biraz ədviyyat vurun. Dediğim gibi çok tutmayın ki çok tutsaz pomidorlar eriyip gidecek tavada. Ona göre bir bağlaca o yüz bu yüz kızartıp pomidorlarımız tam çiğ kalmasın ve güzel bir şekilde pişsin diye her iki taraftan kızardıram. Artık toyuqlarımız da kızardı, pomidorlarımızın da qabığını təmizlədim ki, yenə də gözəl olsun. Və göbələklər hazırdır, göbələkləri gətiririk toyuğun ortasına bu şəkildə. Hərəsinə təxminən bir qaşıq qoyuruq. Yayın ki, dediğim kimi aradan göbələklərimiz dökülməsin, düzgün bir şəkildə dursun.
və üzərlərinə bu şəkildə pendir qoyuruq. Yəni mən cheddar pendiri istifadə edirəm. Siz hər hansı bir sərt pendirdən istifadə edə bilərsiniz. Yəni bu pendir əriyəcək və bütün bizim toyuqlarımızı örtəcək və çox gözəl bir mənzərə çıxacaq ortaya. 170 dərəcə öncədən isitdiyimiz sobaya toyuqlarımızı göndəririk. Manastır sayığı toyuğumuz bişənə qədər biz təbii ki də neyinəcəyik? Qəvalı, salatın hazırlığına başlayacaq. Tava lazımdır mənim üçün. Yəni bunu da ocağa qoyum, yenə də burada gözəl bir şəkildə isinsin. Bir balacam. Çox zeytun yağı lazımdır mənə, ona görə də biraz bol-bol zeytun yağı töküm ki, yavaş-yavaş zeytun yağı isinsin. Zeytun yağı isinənə qədər 2 baş sarımsaq götürdüm. Sarımsaqları xırda-xırda doğrayım. Yəni 2 ədəd əgər sarımsaq sevirsinizsə mənim kimi 2 ədəd götürə bilərsiniz. Əgər sarımsaq sevmirsinizsə ümumiyyətlə sarımsaqsız eləyə bilərsiniz. Bu tam olaraq insanın zövqünə görə. Yəni mən sadəcə olaraq nə edəcəm? İlk öncə qəvalları dadlandıracağam, çox ləzzətli olsun. Siz əgər sevirsinizsə qəvalı sezonunda bunu qışlıq da eləyib, yəni bağlaya bilərsiniz bankalara, yəni qışda da yeyə bilərsiniz, çox ləzzətli olar. Yəni uzun vaxtınız varsa, yəni yavaş-yavaş gün qurusu kimi eləyə bilərsiniz sobada, yəni bu şəkildə. Yenə də dediyim kimi qışa saxlaya bilərsiniz, hətta soyuducuda belə, yəni yağın içində soyuducuda tuta bilərsiniz. Mən bir ədviyyat hazırlayıram, yəni yağla, sarımsaqla, kəkiyotu ilə, bir balaca da sirkə ilə. Sarımsaq bir balaca qovrulsun istəyirəm ki, öz dadını yağa buraxsın. Sarımsaqlar yağda qızarana qədər, öz dadını, ləzzətini, ətrini ora buraxana qədər belə bir gavallar hazırladım. Gördüyünüz qədər, burada təxminən bir 10 dənə gavalı, 10-12 dənə gavalı var ki, mənim salatıma yetərincəyə qədər kifayətdir. Onların üzəri üçün bir sos hazırlayıram. Təbii ki də ilk öncə ədviyyat vuracağım qavalların öz üzərinə. Duz. Bol bol. Bilirsiniz ki, qavallar ümumiyyətlə şirindir. O duz da canlarına yeriyəcək və çox ləzzətli olacaq. Təbii ki də kəkiyotu. Kəkiyotu bir balaca üzərinə də vuracağım. Biraz da tavaya vuracağım ki, bu da sarımsaqla burada yağa biraz ətir versin. Çox deyil, bir çimdik vurdum gördüyünüz qədərilə. Yəni bunlar artıq qızarmağa başladı. Təbii qara biber unutmuruq, qara istiyotu da əlavə eləyirik. Siz əgər ki rozmarin sevirsinizsə rozmarin eləyə bilərsiniz. Fərqli-fərqli ətirli ədviyyatlardan istifadə eləyə bilərsiniz. Artıq görürsünüz ki sarımsaqlar rəng dəyişdirməyə başladı. Mən də gəzdirirəm bu sarımsaqlı yağı gavalların üzərində. O qədər ləzzətlidir ki, biraz da yağ gəzdirirəm. Yenə dediyim kimi pəhrizdə olanları unutmuruq. Zeytun yağından istifadə edirəm və təbii ki də sirkədən də biraz gəzdiririk gavalların üzərinə. Yəni sirkə də bir balaca meyxoşluq verəcək. Sıra gəldi çatdı bunları da sobaya göndərməyə. Gavallar da manastır sayağı toyuğun alt tarafına qoyduq yanına ki orada gözəl bir şəkildə 15-20 dəqiqə bişsin. Artıq hər şeyimiz hazırdır. Manastır toyuğumuz sobadadır. Gördüyünüz kimi keks orada bişib hazırdır. Nyokilərimiz hazırdır. Sıra gəldi çatdı salatı doğrayıb və süfrəni düzməyə.
Aziz dostlar artık geldik bugünkü verilişimizin de sonuna ve tabii ki de karşımda düzülen yemeklerin tadımdan. İlk başlayıram tabii ki de salattan çok güzel görsenir. Gördüğümüz kadarıyla salatın gevallısını ilk önce güzelcene edviyatla ondan sonra gönderdim sobaya. Sobada bir balcı pişti ve çok lezzetli salat hazırladım. Yani sadece iki çeşit pomidor. Aziz dostlar dediğim gibi gavalını bu şekilde hazırlayıp yani kışa da hazırlayabilirsiniz. Tabii ki de daha düşük derecede bir 100 derecede 3-4 saat gün kurusu gibi eleyip sobada aynı şekilde yani gavalını kurdarsınız. Ondan sonra bankalara ondan sonra kablaştırırsınız ve isteseniz soyucuda isteseniz de balkonda o kablarda saklayabilirsiniz. Ve bu cür bir salat eleyin doğrudan da çok lezzetlidir. Pehrizde olanlar değil sadece. Yani adi gündeliği de istifade edebilirsiniz. Doğrudan da ah pendir. Başka bir dad kattı. Çok lezzetli görsenir. Sıra geldi çattı tabii ki gnocchi'ye. En son gnocchi'ye bir bağlıca ceferi ve parmesan pendir gezdirdim. Çok lezzetli görsenir bu da tabii ki. Baha göre gnocchi'miz tomat sosun içinde nece çıktı. Gördüğünüz gelin nece yumuşaktı. Nece görsenir. Dadına bakın görüm dadı necədir. Gözüktüğü kadarıyla dadı da bir o kadar lezzetlidir. Bu bir bazıca böyle pendir parmaklarına benziyor. Yani dad olarak da pomidor sosuyla karışınca çok güzel bir lezzet çıkır ortaya. Hazırlayın doğrudan da lezzetlidir. Sıra geldi çattı tabii ki de manastır sayağı toyuğa. Gördüğünüz kadarıyla cheddar peyniri, pomidorun üzerinde eridiği iki kat toyu hazırladık. Arasına kaymaklı göbelek çok lezzetli görsenir. Keseye bakak göre dadı bir o kadar görsendiği kadar var mı? Yani şüphe etmirəm olduğunu ama yine de her şey olur. Bakak göre necəli. Sobada pişirdiği cheddar peyniri eridi üzerinde, pomidorun üzerini bağladı, toyuqların üzerini bağladı. Çok lezzetli görsenir. Aslında tahmin ediyordum bunun lezzetini. Çünkü göbeleği, kaymak, pendir, pomidor, toyuk yani bir araya gelince ancak bu kadar lezzetli olabilir. Yani gayri adi dediğim gibi bir şey elemeye istiyorsanız, hazırlamak istiyorsanız hem konaklarınızı tecrübelendirin hem de ki sevdikleriniz için bu yemeklerden pişirin. Göreceksiniz ki doğrudan da gündelik yemeği için de çok lezzetli hem de ki bütçeye uygundur. Sıra geldi çattı günün bombasına. Çok asan, lezzetli, yine dediğim gibi bütçeye uygun bir gavallı piroguna. Aslında gavallının yerine göğem de eleyebilirsiniz, erik de eleyebilirsiniz. İstediğiniz meyveden eleyebilirsiniz. Yani bu görünüşü almak için istediğiniz meyveden istifade edebilirsiniz. Ama doğrudan da gavallıyla bambaşka bir lezzet alınır. Yani bakın hatta çengelle bıçağı koyun bir qırağa doğrudan da çok lezzetli görsenir. Yani yumuşaklığı en sonunda üzerinde o gezdirdiğimiz darcından şeker tozu keksa bambaşka bir hava kattı. Doğrudan da çok lezzetlidir. Bu reseptleri sizler için sevgiyle bugün ben Ramin Nuriyev hazırladım. Bu ve önceki verilişleri ve reseptleri kaçıranlar YouTube kanalımda mütlak tekrarını izleyin ve bana destek olarak kanalıma abone olmayı unutmayın. Yemeklerle bağlı sorularınız olsa çekinmeden bana Instagram ve YouTube'dan yazıp soruşabilirsiniz. Bilin ki sizden gelen soruları tek tek okuyacağım ve cevaplandırırım. Siz büyüklerimize ve ekran karşısında olan balacalarımıza içten teşekkürümü bildiririm. Uca Allah sizleri korusun, ruzu bereketiniz bol olsun. Verilişin baş sponsoru Boş'un Azerbaycan'daki resmi distribütörü Kontakt.com. Verilişin sponsoru Villeroy & Boch mağazası.